Hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Alman Saatı YouTube kanalının ikinci buraxılışı ilə qarşınızdayım. Sizinlə mən Elnarə Rəhimova. Bu günləri yeni bir mövzu ilə başlayacağıq günümüzə. Almaniyada yaşayan gənc bir ailənin həyat təcrübəsi ilə qarşınızdayıq. İlk öncə qonaqlarımızı sizinlə tanış eləmək istəyirəm. Çinarə xanım və Elmar bəy. Sizi burada gördüyümə həqiqətən çox şad oldum. Dəvətimi qəbul edərək gəldiyiniz üçün sizə dərin minnətdarlığımı bildirirəm. Dəvətiniz üçün çox sağ olun. Birinci növbədə təbrik edirəm YouTube kanalınıza. İkinci buraxılışdır və ilk qonaqlarınızdan biri. Ümid edirəm ki, kanalınız daha irəliyə gedər, bol abunə olar, bol izləyiciniz olar. Təbrik edirəm və çox sağ olun. Təşəkkür edirəm xoş sözləriniz üçün. İnşallah ki, yaxşı olacaq. O zaman ilk sualımızla başlamaq istəyirəm. Almaniya köçmə qərarı sizdə necə yarandı? Yəni Almaniyada Ausbildung etməklə başlamışdınız və necə bildiniz ki, bəs Almaniyada Ausbildung təhsili kimi bir təhsil var, insanlar üçün bir fürsət var? Biz ümumiyyətlə neçə illərdir ki, nəinki Almaniya, Avropaya çıxış yolu axtarırdıq, rahat bir yol olsun və s. Bir iş yoldaşım var idi, xanım idi. O Ausbildung peşə təhsili ilə Almaniyaya getdi. Mən də ondan maraqlandım. Gördüm ki, şərtlər sərf edir, yəni getmək olar, qanuni yoldur, rahat yoldur, sadəcə dil öyrənmək lazımdır. Biz də belə başladıq. Dil öyrənməklə ilk addıma başladınız demək olar ki. Necə oldu Çinarə xanım? Yəni dil öyrənmək sizin üçün rahat idi? Sizə mi rahat gəldi, yoxsa yoldaşınıza mı rahat gəldi? Mənə daha çox rahat gəldi. Bunu da bildirmək istəyirəm ki, bu dil öyrənmək, yəni insandan insana dəyişir. Bir insan var daha rahat öyrənir, digər insan var daha çətin öyrənir. Elə biz bunu yoldaşımla bir yerdə gördük. Çünki mən daha rahat öyrənirdim, yoldaşım daha çətin öyrənirdi. Əlbəttə burada yaş da öz sözün deyil. Yaş artdıqca onu qavramaq, öyrənmək, yaddaşda saxlamaq çətin olur. Amma imkansız deyil. Yəni yoldaşım mən düşünürdüm öyrənə bilməyəcək, o dərəcə çətinlik çəkirdi öyrəndə, amma məndən daha yaxşı oldu. Yəni biz mükəmməl Almanca olmasa da ən azından özümüzü idarə edəcək dərəcədə öyrənmişdik. Təbii ki də, yəni mükəmməl Almanca üçün gedib zaten Almaniyada yaşamaq, o insanların o mühitdə olmaq lazımdır ki, danışmaq lazımdır. Alman dilini tam almanlar kimi danışmaq üçün. Belə Azərbaycanda bizim üçün müvafiq şəraitlər yaradırlar dil öyrənmək üçün. Kurslar olsun, müəllimələr olsun və s. Demək ki, sizdə daha rahat olmuşdu yoldaşınıza nisbətən. Əksərən elə olur. Xanımlar yəqin ki, vaxt cəhətdənmi daha çox vaxt ayırırlar, bəylər nisbətən daha rahat dil öyrənirlər. Biz də bunu müşahidə edə bilirik. Dil öyrəndiniz, artıq bütün sənəd işləri hazırdır, müraciətlər başladı. Və sizə o ilk gələn mail, belə deyək ki, artıq vizanız hazırdır. Nə hisslər keçirirdiniz vizan götürmək üçün səfərliyə yaxınlaşanda? O e-mailə qədər bizim o stresimiz var idi. Ausbildungda danışıq olur axı, səfərlikdə intervyu olur, o stresi düşünürdük, kəsilə bilərik. Bir ay hazırlaşmışdıq o intervyuya, yəni hər gün evdə hazırlaşırdıq, Elmarla məşq eləyirdik. Mən düşünürdüm Elmar kəsiləcək, çünki çox çətinliklə dil öyrənmişdim. Ümidim yox idi, nə yalan deyim, amma ikimiz də ilk dəfədən Ausbildung, yəni o dil şeyindən keçdik. Yəni ondan sonra intervyudan mükəmməl bir nəticədə keçdiniz. Bəli, ilk dəfədən keçdik, sonra sənədləri verdik və rahat şəkildə əslində gözlədik. Stres çəkmədik vizanı gözləyəndə. Əsas stres danışıqdır. Bəli. Sonra rahat gözlədik. Artıq vizada o viza mərhələsində, yəni belə deyək, intervyuda danışdığınızın artıq özünüzdən əmin olanda bilirsiniz ki, deməli artıq yolun belə deyək ki, 80%-ni artıq keçmisiniz. Çox gözəl. Artıq biletlər alındı, Almaniya uçuş vaxtıdır və siz ilk gününüzdür Almaniyada, yad bir ölkədə, yad bir insanlar içində necə hiss edirsiniz özünüzü? İlk günümüzü əslində 17-20 saat yolda getdik, çatdıq, dincəldik. Səhərsi gün, daha doğrusu 2 gün sonra artıq büro bizi çağırdı, yaxınlaşın büroya, danışaq. Yəni əslində stresli heç bir şey olmadı. Tək stresimiz dil barəsində idi. Çəkinirdik, biraz danışarkən utanırdıq. Necə olacaq görəsən, amma iş barəsində belə stresimiz yox idi. Çünki restoran sferanı hamı bilir. Yəni ən azından yoldaşımın 15 il stajı var. Sadəcə bu idi. Yəni işi öyrənə bilərik. Məsələn, mənim ilk dəfə idi otel sferasında işləyəcəydim. Yoldaşıma görə bunu seçdim, otel sferasını. Onsuz da aşpaz işlədiyinə görə bilirdi. Yəni biraz stresim var idi ki, görəsən mənə nəsə deməzlər. Bəli, hamı hər kəsdə demək olar ki, bütün gedən insanlarda, tələbələrdə eyni situasiya ilə qarşılaşırıq. Deyir ki, ayda bir şef nəsə deyər, mən onu başa düşmərəm. Nəsə olar da indi şef. İşi də bilmirsən, ona görə həyəcanlı olursan. Dili də bilmirsən, neçə etibarla müdiriyyət deyəcək ki, sən nə dil bilirsən, nə iş bilirsən, o zaman artıq yolları ayırmaq vaxtıdır. İnsanlar həqiqətən ilk dəfələrdə ona görə şef yaxşı da çıxa bilər, pis də çıxa bilər. Bəli, o da şans məsələsidir. Şans məsələsidir. Şef yaxşı olanda həm dil öyrənmək üçün kursa yönləndirir, həm
zaman verir ki, sən bu iş haqqında burada Öyrənəsən. təcrübə qazan, öyrən, özün daha yaxşı inkişaf elətdir. Amma təəssüf ki, yaxşı olmayan şeflər də var ki, artıq ilk dəfələrdən, ilk həftələrdən işlərini dayandıra bilərlər. Bəli, mədəniyyət fərqləri ilə o zaman başlayaq. Mentalitet məsələləri. Artıq yeni bir ölkə idi. Azərbaycanda uzun bir müddət yaşamısınız. Demək olar ki, yeni bir ölkə, yeni bir mədəniyyət, yeni bir mentalitet. Uyğunlaşmaq necə idi sizin üçün? Çətin idi? Nələrlə qarşılaşırdınız? Uyğunlaşmaq çox rahat oldu. Çünki Avropa bizdən məncə çox qabaqdadır. Yəni heç bir çətinliyimiz olmadı. Bəzən insanlar deyir ki, irqçidirlər və s. Amma heç də elə deyil. Əslində onlar çox pozitiv yanaşır. Məsəl üçün xırda bir nümunə gətirək ki, Azərbaycanda dil öyrənəndə ya hər hansısa bir restorana gedəndə rus dilində danışanda belə hər hansı bir xırda səhv edəndə qarşıdakı insan ya elə öz dost çevirən insana gülür. Bəli. Və elə şərait yaradır ki, insan ikinci dəfə o danışığı utanır danışmağa və inkişafdan geri qalır. Amma orada nə qədər səhv danışsan, hər hansı bir qrammatik aşıqqa buraxanda belə müdiriyyəti olsun, iş yoldaşların olsun, adama həmişə motivasiya verir ki, çox yaxşısan, nə vaxt öyrənmisən, məsəl üçün deyirsən ki, 6 ay, 8 aydır alman dili ilə məşğul olmuşam. Qeyd edirlər ki, çox gözəl danışmışam. Yəni insanı ruhdan salmırlar. Bəli, amma bəzən də olur ki, gedən insanların əksəriyyət deyir ki, almanlar çox soyuqqanlı, distanlı, yəni arada məsafə saxlayan millətdir. Ən çox irqçiliyə daha çox üstünlük verirlər. Orada iş mühitində olsun ki, soyuqdular. Məsələn, siz necə razılaşırsınız? Artıq bir müddətdə Almaniyada yaşamısınız. Orada Almaniyada standart 8 saat iş vaxtıdır. 45 1 saat yerdən asılı olaraq dəyişir. İminlə o 8 saatın içində iş gedir. Yəni orada kimsə zarafat etsin. Amma söz zarafatları olur. Yəni danışırsan, gülürsən, işləyirsən. Amma iminlə işi saxlayım və s. dedim. Onlar onu pis qarşılayır. Bəlkə ona görə sənə sərt bir söz deyə bilərlər ki, işləmək lazımdır. Bəli. Çünki almanlar çox dəqiq və işlərinə ciddi yanaşan bir insanlardır ki, iş mühitində hər hansı bir qayda qanunsuzluğa icazə vermək və yaxud da ki, diqqətsizlik, gecikmə halları onların həqiqətən də xoşa gəlməz qarşılayırlar. Elə. Çünki maaş saatlı hesablanır. Bəli. O iş vaxtında, yəni görməzsən ki, şefin olsun, hər hansı bir başqa bir vəzifədə işləyən işçi olsun, özü dayansın, ancaq sənə desin işlə. Təm bərabər işləyirsiniz. Bəli, elə orada siz maaş və iş mühitini vurğulayanda belə bir sual verə bilərəm ki, sizə artıq Azərbaycanda müəyyən bir müddət işləmişdiniz, hər kəsin öz ayrı iş mühitləri olmuşdu və birdən getdiniz Almaniyaya, orada yeni bir iş mühiti, yeni müdiriyyət. Müqayisə eləyə bilərik sizin fikrinizcə necə olacaq? Yəni Azərbaycanın belə deyək ki, iş mühiti, müdiriyyəti, iş yoldaşları, iş kolleqası, eyni zamanda Almaniyanın. Burada indi bəziləri bəlkə qınağa çevirə bilər, amma mən restoran sferasından iminlədiyim, otel restoran sferasında Azərbaycanda ən az 12 il stajım olduğuna görə burada misal üçün işdə maaş gecikmələri olur, məzuniyyət verilmir. Elə vaxt olub ki, məzuniyyət verilmədiyinə görə özüm işdən çıxmışam ki, 15 gün fasilə verim, sonra yenə iş tapım, işləyim. Maaş gecikməsi yox, maaş hər il inflyasiyaya uyğun olaraq 50-100 evro gəlir üstünə. Və vaxtında ödəniş olur, əlavə premiyalar olur, 15 dəqiqə belə artıq işləsən, o sənə ya toplanır, əlavə bir istirahət günü kimi verilir və yaxud maaş olaraq əlavə ayın axırı maaşda hiss edirsən ki, artış var. Plus orada əsas insan işi ilə qabağa gedir. Yəni kimsə kiminsə qohumudur, tanışıdır, belə şeylər yoxdur. İşini mükəmməl gördüyün təqdirdə onsuz da səni müdiriyyət qabağa çəkir. Çəkməsə belə, yəni orada da var ki, dəyər verməzlər və s. amma sən öz işindən əmin olduğun təqdirdə daha yüksək maaşı iş tapmağın çox asandır. Almaniyada olduqda, dil bildiyi təqdirdə bunlar çox asandır. Siz Çinarə xanım, bir xanım olaraq, yəni Azərbaycanın iş mühiti ilə Almaniyanın iş mühitini müqayisə edə bilərsiniz. Yəni sizə necə çətinliklər oldu? Mən də belə müqayisə edirdim. Yəni qeybət yoxdur. Yəni varsa da biz çox almanca olmadığı üçün başa düşmürük, amma belə daha yaxşıdır. Yəni qeybət yox, bir-birinin qoyunusunu qazan yox. Yəni mən də çox iş yeri dəyişmişəm. Mən çox da haqsızlıqlara görə Azərbaycanda olarkən Bəli, çox dəyişmişəm. Haqsızlıqlar çoxdur. Kimin özünə necə sərf edirsə belə deyim, elə yanaşır. Onsuz maaş da çox vermirlər. Yəni deyəsən, yəni iş çətindir, maaş çoxdur, dözə bilərsən, amma maaş da az, işdə çox, haqsızlıqlar da olur. Ona görə yəni heç əlaqəsi yoxdur burdakı iş rejimindən. Düşünürsünüz ki, hər cəhətdən Almaniyada iş mühiti daha əlbəttə ki, çox üstündür.
Haqlısınız. Yəni mən də fikirlərinizlə razıyam ki, özümüz də iş mühitində bununla rastlaşırıq. Yəni Almaniyada iş mühiti, iş kolleqası, iş yoldaşları və s. daha yaxşı ola bilər. Orada da haqsızlıqlar olur. Onun da əsas səbəbi insanların dil öyrənmədən getməsi və gələn əcnəbilərlə işləməsi. Onlar onların dilləri olmadığına istifadə edir. Artıq saat işlədə bilər, az maaş verə bilər, haqqını kəsə bilər və başqa qanunsuzluqlar həmçinin orada da var, sözsüz. Ona görə ən böyük nüans dildir. Deyirlər ki, yaxşısı pisi də var. Sadəcə dilini bilməlisən, hüquqlarını qorumalısan. Almaniyaya gəlmir. Bəzən olur ki, artıq Almaniyada yaşayıb, vətəndaşlığını da alıb, çəkiliş eləyib bizlərə məsələn təşviq eləyir ki, Almaniyaya gəlməyin. Necə düşünürsüz? O gəlməyin deyənlərin azı Bakıdakı evi, ordakılar demirəm, ordakılar ev. Bakıda ən az 2 ev var. Sadəcə bizim mentalitet belə bir düşüncə var ki, bu gəlib mənim çörəyimə bais olacaq kimi fikirləşirlər və ya gözəl nəzərə gəlməmək üçün pis deyirlər ki, belədir, elədir, çətinlik var. Plus əsas gəlməyin deyənlərin %90-ı qanunsuz yollarla orada çalışanlar, miqrant kimi gələnlərdən də çox başqa ölkənin oturumu ilə qaçaq işləyənlər ki var, o da çoxluq təşkil edir. Misal üçün Alman ən azı 14-15 evrodan aşağı işləmir. Amma qaçaq gələnlər 8-9 evro saatına pul alsa böyük şeydir. Və şərtlər çox qəlizdir. Gündə 12-14 saat, 16 saat işləyən uşaqlar belə tanıyıram. Onlar narazıdır. Əlbəttə narazı olacaq. Çünki həm qaçaq yolla, həm dil bilmirlər və bu çətinliklər onları Almaniyaya pisləməyə vadar edir. Aşağı maaşlı işləyirlər. Aşağı maaşlı işləyirlər. Yəni mən də buna toxunmaq istəyirəm. Bizim insanlarımız çoxdur, yaşayırlar. Yaxşılar da var, pisi də var. Həmişə demişəm, hamısı pis deyil. Sevdiyim insanlar da var orada. Məsəl üçün deyirsiniz, elçi də Alman. Da mən elçiliyi ən çox bizimkilərdən görmüşəm orada. Yəni mən bunu soruşacağam ki, yeni gedənlərə hər zaman deyir ki, ora çoxdan gələnlər, orada artıq məskunlaşanlar bizim öz həmvətənlərimizdən orada uzaq durun. Siz uzaq dururdunuz yoxsa? Mən uzaq durmamışam. O həm doğrudur, həm yanlış düşüncədir. Düz doğru odur ki, bizim həmvətənlərimiz öz həmvətənlərini aldadırlar, pullarını mənimsəyirlər. Yəni başqa yollarla insanları aldadırlar öz vətəndaşlarını. O insanlara görə, yəni hamı da bir-birindən məcburdur qaçsın. Bəli. Amma yenə də hər kəsin öz ağlı var. Pisi ilə yaxşını seçə bilər. Heç kəs məcbur aldatmır. Yəni pulunu almır. Ona görə doğrunun yanlışı özləri seçməlidir. Buna görə bütün Azərbaycanlılardan qaçmaq lazım deyil. Məsəl üçün mən də ordayam. Onlar deyəndə ki, Azərbaycanlılardan uzaq durmaq lazımdır. Deyirəm, mən də Azərbaycanlıyam. Onda məndən də hamı uzaq durmalıdır ki, mənim ziyanım nədir məsələn. Öncə hər kəs artıq yaxşını pisi seçəcək. Yəni yaxşı seçməlidir. Plus Avropada yaşayırsansa artıq kiminsə düşüncələri ilə irəliləmək, öncə bu düşüncədən çıxmaq vaxtıdır ki, kimsə dedi ki, məsələn, Elnarədən uzaqdır və ya da Çinarədən uzaqdır. Yəni sən insanları artıq seçə bilmirsənsə, niyə Avropadasan, niyə orada yaşayırsan, niyə artıq orada işləyirsən? Tanımaq lazımdır əsas. Bəzən elə bir an oldumu ki, dediniz ki, bizim burada nə işimiz var? Çox çətindir və yaxud da ki, işlərimizi aldıra bilməyəcək, geri qayıdaq. Bir şeyə peşman olmuşam ki, yəni kaş bir 10 il qabaq gedərdim də. İndiyə, yəni indiki qurduğum şəraitin bəlkə bir 100 qatını qurardım. Çünki istərsiniz yaş irəliləyir və s. Yəni gənclər 20 yaşında gələn bir gənc 30 yaşında artıq çox yaxşı özünə şərait qura bilər. Hökman deyil orada. Orada gedib təhsil ala bilər, iş qura bilər və gəlib burada Azərbaycanda da xaricdə olan bir insanın gəlib burada təcrübələrini burada eləmək daha uğur əldə edə bilər. Amma heç vaxt peşman olmamışıq yəni. Mən də olmamışam heç vaxt. Ümid edirəm ki, bu düşüncələriniz Almaniyada qaldığınız illər ərzində dəyişməz, heç vaxt peşmançılıq hissləri keçirməzsiniz. Bəs mentalitet fərqlərində, məsələn, elə bir an oldumu ki, məsələn, siz xanım olaraq dediniz ki, ayda məsələn, Elmar, bu biz Azərbaycanda belə şey yox idi ki, necə yəni Avropada var, bizdə yoxdur. Elə bir maraqlı təcrübəniz varsa bölüşə bilərsiniz. Var, çox da elə maraqlı təcrübəmiz, amma əslində fərqli ölkələrdir. Yəni Almaniya bizdən 100 il qabaqdadır həqiqətən də. Yəni hər şeydə bizə orada fərqli gələn şeylər var idi. Yəni sözlə olmaz. Mentalitet ümumiyyətlə orada yoxdur. Mentalitet ancaq bizə aid olan bir şeydir. O da kimə sərf edir mentalitet deyir, kimə sərf etmir demir. Yəni orada sakitçilik, kimsə heç kəsin işi yox, kimsə kiməsə baxmaz, ya geyim olsun, ya başqa bir şeylər olsun, rahat, sərbəst gəzmək olur. Geyim cəhətdən məsələn Azərbaycanda geyimə həqiqətən də bizim mentalitetə uymur. Sən bir xanım olaraq açıq geyinə bilmərsən, qısa geyinə bilmərsən. Avropada tam fərqlidir.
heç kəs o düşüncədə deyil. Çox Yəni şey- bəzən olur ki, bizim Azərbaycanda artıq orada işləməyə başlayan bəylər ya da xanımlar fərqi yoxdur. Mentalitet olaraq da o düşüncədə qalıblar. Avropada artıq kimsə belə deyək xanımlardır, bəylərdə özünü paylaşanda və yaxud da ki geyimində nəsə bir nüans olanda başlayır ki, Avropaya getdi, avropalaşdı, mentalitetimizi unutdu. Necə düşünürsünüz? Mən demim biz heç vaxt mentalitetlə yaşamamışıq. Heç vaxt mentalitet önəmsəməmişik, indi önəmsəmirik. Yəni mənim üçün boş bir şeydir. İnsan özünü necə rahat hiss edirsə, necə yaşamaq istəyirsə, sərbəst, özgür, yəni düşüncəsi nədirsə elə yaşamalıdır deyə fikirləşirəm. Əgər başqalarının sözünə qulaq asaraq yaşasaq, bu ömür yəni keçməz. Çünki bir dəfə gəlirik dünyaya, necə istəyirsəniz elə yaşa. Heç kəsi dinləmə. Sadəcə bunu deyə bilərəm ki, biz həmişə elə etmişik yəni. Məncə də yəni insanlar artıq öz həyatlarını özü qurur, öz düşüncələri ilə yaşamalıdırlar, özləri üçün yaşamalıdırlar. Həqiqətən həyat o qədər qısadır ki, Bəli. nə olacağını bilmirik. Yəni insanların sözü ilə, qohumların və yaxud da dostların, tanışların sözü ilə biz irəliləsək həyat getməyəcək. Bəli. Yəni istədiklərimizi etməyəndən sonra, istədiyimiz yerdə olmayandan sonra, müxtəlif bir ölkələri görmədikdən sonra nədir ki, mentalitet buna icazə vermir. Gözümüzə atacağıq ki, nə yaşadıq ki, nə də gördük həqiqətən də. Ölkələrdən danışanda bəzən olubmu ki, məsələn, iş çıxışında və yaxud da ki, tətil günlərinizdə Almaniyanın başqa bir şəhərində olmusunuz, ya da başqa bir şəhərə getmisiniz və demisiniz ki, mən vaxtı ikən buralara televiziyada baxırdım, ya Instagramda, sosial mediada görürdüm. Heç inanırdınız ki, bir gün Almaniyada olacaqsınız? Əslində inanaraq yola çıxmışdıq, düşünürdük, yəni bir gün gedəcəyimizə inanırdıq. O manifest deyilən bir şeyə çox inanıram. İnsan ağzından çıxırsa və o sözə inanırsa, başına gəlir. Biz orada bir il yarım orada olduq və çox gəzə bilmədik əslində. Almaniya şəhərlərini tətil günlərində və yaxud urlaublarda belə deyim gəzirdik, amma çox uzaq şəhərlərə, başqa Avropa ölkələrə gedə bilmirdik. Ümidlər ki, qazanan sonra gedərsiniz. İl yarım çatmadı ki, Almaniyanı tam gəzək. Çünki ərazi həddindən artıq çox böyükdür və hər bir şəhəri bizim üçün görməyə dəyərdir də. İstərsiniz birinci dəfə olacaqdı və getdiyimiz yerə 2 gün ən azı vaxt ayırırdıq bir şəhərə. Ona görə elə tam qurtarmayıb. Manifesti çox yaxşı vurğuladınız burada. Mən də manifestə çox inanan birisiyəm. Siz ilk dəfə Almaniyaya keçəndə yoldaşınızla birlikdə mən izləyirdim səhifənizi ki, necə qəşəngdir də, yəni yoldaşı ilə birlikdə dəstək oldular, Azərbaycandan çıxdılar, Avropada sıfırdan bir həyat qurdular. Düşünürdüm ki, görən haçansa məsələn görə bilərəmmi sizə, yəni Avropada olsun, ya Almaniyada olsun, ya Azərbaycanda olsun. Görəndə ki, istirahət üçün artıq Bakıya gəlmisiniz, təklif elədim ki, bəlkə kanalda çıxış eləmək istəyirsiniz. Siz də çox sağ olun ki, qəbul elədiniz. O qədər sevindim ki, təşəkkür edirəm bir daha. Təşəkkür edirəm. Bir başqa suala davam edək o zaman. Belə deyək ki, mən istəyərdim ki, bu suala Elmar bəy cavab versin. Çünki son zamanlar qəbullarını mən özüm şahid oluram. Çox insanlara dəstək olursunuz qəbullar prosesində. Sizcə necə məsləhət verərsiniz gənclərə? Ausbildung təhsili, işçi vizası, şans kartı, yoxsa miqrant? Ümumiyyətlə ən birinci miqrant kimi məsləhət görmürəm. Buna sonra tam gələrəm. Şans kartı da əgər kiminsə imkanı yaxşıdsa maddi cəhətdən və öz ixtisası üzrə işləmək istəyirsə, beynəlxalq sertifikatları buna deyil və iş təcrübəsinə aid sertifikatları varsa, şans kartı ilə gəlib özünə əmindirsə, tez bir zamanda iş tapar. Yox, beynəlxalq sertifikatlar və s. yoxdursa, məsləhətim odur ki, işçi vizası, əgər ali təhsili varsa şəxsin, birbaşa işçi vizası ilə gəlməyini məsləhət görürəm. Çünki Ausbildungu Azərbaycanda olan şirkətlər və Almaniyada olan miqrantlar biraz çox vurğulayır ki, bu yol daha üstündür, amma real deyil. Çünki Almaniyada 12 illik təhsil sistemi var da, bunun 11 ili sadə, 1 il gimnaziya, ondan sonra da universitet. Bu 11-ə qədər yaxşı oxumayan uşaqlar ki var, Alman vətəndaşlarından söhbət gedir. Bunlar məcburdurlar ki, Ausbildung getsinlər. Onu uğurla başa vursalar, ondan sonra universitetə qəbul olmaqlarına icazə verilir. Yəni Azərbaycandakı sistemdən deyil, imtahan verim, universitetə qəbul oldum ya da olmadım. Belə. Onlar edir. Yəni bu Ausbildung ümumiyyətlə aşağı bir təhsildir. Yəni peşə təhsilidir. Amma Ali məncə təhsil deyil. Azərbaycanlılar üçün belə deyək də, məsələn,
bəzi vətəndaşlar var ki, Almaniyaya getmək istəyir və universitet təhsilləri yoxdur. Yoxdur. Sadəcə 11 illik və 9 illik təhsilləri olduğu üçün O onlar heç. üçün məncə yaxşı bir fürsətdir. Sadəcə yaxşı fürsətdir. Sadəcə ali təhsili olan şəxslər üçün 3 il çox vaxt itkisidir. Bəli, Bu bəli, orada uşaq az haqqında. maaşdır. Məsəl üçün çox şirkətlər və s. vurğulayır ki, maaş 1000, 1200. Bu belə deyil. Bu sadəcə brutto maaşdır. Burdan ən azı 200 evro bonus sığortasıdır, ən az 300 evro ev, ələ ən azı 500, 600, maksimum 700 evro pul qalır. Ausbildung zamanı. Ausbildung Bəzən heç qalmadıqlarını da O görmüşəm. 300-400 qalanlar da oluyor. Mən özüm yaşam. Məcbur minijob etməlisən və s. Bu da minijob da deyirlər ki, etmək olur. Minijoba da icazə verilmir. Məktəbdə qiymətlərin yaxşı olmalıdır, şefin icazə verməlidir. Ondan sonra minijob etməyə icazə verir. Ya da gizlindən etməlisən. Bu da biraz risklidir. Əgər ali təhsili olan bir şəxs onsuz da Azərbaycan, Avropa ölkəsinə ittifaqına aid olmadığına görə sadəcə otel, restoran sferası hərdən də xanımlar üçün %90 daha çox plus diş assistentliyi üzrə qəbul var Ausbildungdə. Bunlara belə ən azı yalandan da olsa 5 il, 6 il staj yazdıqda qəbul gəlir Almaniyadan Ausbildung peşə təhsilinə. Və bunlarla getdikdən sonra başqa sahəyə keçmək olar çoxu deyir. Bu belə yalandır. Çünki almanlar ancaq öz vətəndaşlarını sıfırdan hansısa bir Ausbildung peşəsinə götürür. 16, 17, maksimum 19 yaşlı cavanları onları sıfırdan hansısa bir sahəyə öyrədir Ausbildungda. Azərbaycandan çox gənc IT sahəsi istəyir, amma bu Qəbul olmaq biraz çətindir. Azərbaycanın ümumiyyətlə yoxdur. Almaniyada olduqda ən azı B2 almanca, ən azı B2 ingiliscə, yəni IT sistemi ümumiyyətlə ingilis dili üzrə qurulub. Sadəcə Almaniyada olduğuna görə əlavə olaraq alman dilində yəni çox yaxşı bilməlisiniz. Şans kartı edən gənclər var ki, IT sahəsində çalışırlar, amma o da Almaniyadan gedəndən sonra tapırlar işi. Ondan sonra belə dediyim kimi bu beynəlxalq sertifikatlar və iş üzrə yaxşı təcrübəniz olduqda bəlkə bir 30% şansınız ola bilər ki, Ausbildungu başqa sahəyə dəyişə bilərsiniz. Yəni reallıqlar bunlardır. Yəni belə açıq deyək ki, əgər bizim məsələn mən götürürəm özümü, universitet diplomum varsa, mənim Ausbildung eləməyim mənim üçün zaman etkisi olacaq. Amma yəni dəyişmək istəyirsə ixtisasın kimsə öz seçimini. O deyir ki, məsələn mən istəyirəm tibb bacısını oxuyum, amma ixtisası universitet tamam fərqlidir. Deyir tibb bacısı gedib oxumaq istəyirəm, Ausbildung getmək istəyirəm. Yəni oxumaq istəyənlər gedib oxuya bilərlər. Yəni özlərinin seçimidir. Burada 6 aylıq kurslar da var ki, tibb sahəsi üzrə alıb onun sertifikatını ali təhsil diplomu ilə birlikdə xəstə baxıcısı kimi işləyə bilərlər. Bəli. Qeyd etdiyim kimi Azərbaycan Avropada tanınmır o qədər də və ümumiyyətlə Avropa İttifaqının olmadığına görə hər sahəyə gedib işləmək və orada olduğu təqdirdə belə keçib işləmək birbaşa çox çətindir. Bunun üçün ən azı 3 il, 5 il lazımdır. Dil səviyyən, ana dili səviyyəsinə qalxsın və həqiqətən də ixtisasın uyuşursa tapdığın işlə ondan sonra icazə verilir. Dil, yenə də dil, demək ki, dili yaxşı bildikdə yaxşı işlər tapmaq olar, daha vəzifəli yerlərdə çalışmaq olar. Son olaraq bir sual ünvanlamaq istəyirəm. Sonda belə baxdıqda dəyərli deyərsinizmi? Yəni belə deyək ki, Azərbaycanın Almaniyaya getmək üçün həm dili öyrənməyə vaxt sərf elədiniz, həm maddi cəhətdən hazır olmalıydınız və getdiniz artıq bir müddətdə də orada yaşayırsınız. Yəni xatirələrinizə baxanda, xoş günlərinizə baxanda dəyərli deyirsinizmi? Yəni indiyənə qədər heç peşmançılıq çəkmədik. Bəli, dəyər deyə düşünürəm. Bizim üçün ən azından dəydi. Başqaları üçün, yəni başqalarının adına danışa bilmərəm. Peşman olub qayıdanlar da çünki çoxdur. Yəni gənclərə də demək istəyirəm, biz risk edəndə düşünürdük ki, gedərik. Yəni belə gedək, əgər alınmasa, olmasa, dönərik. Ən pis variantda xərclədiyimiz pulu qazanaraq geri qayıdarıq. İtirəcəyimiz bir şey yoxdur onsuz da burada. Yəni ona görə yəni rahat şəkildə getdik. Və Allaha çox şükür ki, çox yaxşı şəkildə davam elədi. Hər şeyimiz çox yaxşı oldu. Yəni sosial platformaya da mən orada sosial şəbəkədə istifadə elədim və bunda da az da olsa bir gəncləri maarifləndirdim, məlumat verə bildim. Mən sosial şəbəkəyə mən istifadə etməyə başlayanda düşünməmişdim, yəni artar və ya kimsə çox görər. Sadəcə dedim tapa bilmədiyim məlumatları mən özüm paylaşım. Bəli. Vaxtı ikən əldə edə bilmədiyiniz, məlumatsız qaldığınız anları ki, artıq özünüz bildikdən sonra paylaşaraq digər insanların da görsün, bilsin. Bu sahədə təcrübələrin artmasına kömək oldunuz. Çox mükəmməl bir belə deyək ki, addım idi sizin Almaniyaya köçməyiniz, orada işləməyiniz və eyni zamanda təcrübələrini bizimlə bölüşməyiniz. Təbii ki də, yəni belə deyək ki, bir insanlar yeni bir mühitə, yeni bir ölkəyə getdikdə eyni zamanda psixoloji olaraq da hazır olmalıdırlar. Tək olduqda məsələn çox qarşılaşmışıq ki,
getdikdən bir müddət sonra artıq geri dönməyə addım atır. Ya iş mühitində çətinlik çəkir. Mən belə düşünürəm ki, dil bilmədiyi üçün olur. Yəni gedir məsələn səbirsiz insanlar olur. Bizim insanlarımızın əksəriyyəti səbirsizdir. Bu danılmaz bir gerçəklikdir. Gedir məsələn görür ki, işdə Azərbaycanda olduğu kimi deyil də, artıq ora tam fərqlidir, hər kəs fərqli dildə danışır, iş mühiti, iş saatları fərqlidir. Nəticə itibarilə uyğunlaşa bilməyən gənclərimiz artıq geri dönürlər və Almaniyanın bəzən olur ki, sadəcə öz günahları olduğunu boyunlarına alanlar da var ki, mən aldıra bilmədim. Bəzən də olur ki, gəldikdən sonra artıq insanlar təşviq edir ki, xeyr getməyin. Mən getdim gördüm ki, orada heç nə yoxdur. Nəticə itibarilə bunu da bizimkilər artıq görəndən sonra bir konforu var. Deyirlər ki, məsələn, tutaq ki, Elnara getdi Almaniyaya, bax aldıra bilməyib döndü, səndə də alınmayacaq, sən də görmə. Sadəcə onu deyə bilərəm ki, 100 eşitməkdənsə bir görmək daha yaxşıdır. Hər kəs öz təcrübəsini bölüşə bilər, hər kəs öz yaşadıqlarını bölüşə bilər, amma gedib özümüzü yoxlasaq, özümüz o iş mühitində almanlarla ünsiyyətdə olsaq, məncə daha yaxşı olar. Düzdür. Ümid edirəm ki, indən sonraki həyatınızda və Almaniya keçirdiyiniz illərdə heç vaxt peşmançılıq hissi keçirməzsiniz. Qısa zaman sonra Avropanın digər ölkələrində artıq sizləri görmək istəyirik. Bir daha təşəkkür edirəm bu günləri mənim kanalıma qonaq olduğu üçün. Xoş təcrübələrinizi, xoş anılarınızı bizimlə və izləyicilərlə bölüşdüyünüz üçün bir daha təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür. Sağ olun.